İzleyicilerimiz de salamlayaq. Dersimiz Ümum Dünya Cazibə Qanunu və Ağırlıq Qüvvəsi. Gəlin birinci Ümum Dünya Cazibə Qanunundan danışaq. Newton deyib ki, kütləyə malik olan cisimlər bir-birini kütlələri hasili ilə düz, aralarındakı məsafənin kvadratı ilə tərs mütənasib olan bir qüvvə ilə cəzb edir. İzah edir. Mənim kütləm var. Bu mənə. Bu da deyək ki, bir X adamdır. Bunun da kütləsi var. Deməli, mən X-i cəzb edirəm. X da məni cəzb edir. Və bu cəzb etmə qüvvəsi nədən asılıdır? Aranızdakı məsafə və kütlənizə. Deməli, cazibə qüvvəsi aslıdır. Kütlələri hasili ilə düz. Aramızdakı məsafənin kvadratı ilə tərs. Burada R nədir? İki cisim arasında məsafə. Vahidi nədir? Metr. M1, M2 nədir? Cisimlərin kütlələri. Vahidi belə bir işarə qoyur burada. Vahidi nədir? Kilogram. Aha. İndi bizə sual oluna bilər ki, yaxşı. Bu iki cisim arasında siz konkret düstur qoymadınız, o bərabərlik qoymadınız. Üç halda biz konkret düstur yaza bilərik, riyazi bir düstur. Üç halda. İki maddi nöqtə arasında yaranan cazibə qüvvəsi. İki bir cins kürə arasında yaranan cazibə qüvvəsini təyin edərkən konkret düstur istifadə edəcəyik. Və bir cins kürə bir maddi nöqtə arasındakı yaranan cazibə qüvvəsini təyin edərkən biz konkret düstur yazacaq. İndi o düsturu yazmamışdan əvvəl aydınlaşdıraq. Dedi iki maddi nöqtə. Maddi nöqtə nə idi? Verilmiş şəraitdə ölçüləri nəzərə alınmayacaq dərəcədə kiçik olan cisim. Dedik bir cins kürə. Bəs bu nədir? Nəyə bir cins kürə deyirlər? Sıxlığı hər yerdə eyni olan kürəyə nə deyirlər? Bir cins kürə. Yəni kürədir, amma sıxlığı nədir? Hər yerdə eyni. Məsələn, yer kürəsi bir cins kürə hesab olunur. O bir də təkrarlayıram. Hesab olunur. Bir cins kürə deyil amma niyə görə? Bir, yer bir cins deyil, onun tərkibində qatlar var. Nüvə qatıdır, mantiyadır. Ancaq biz bilirik ki yəni təqribən eyni götürmək olur. Aha. Və məsafə deyəndə nə başa düşülür? Maddi nöqtə arasındakı məsafə aidincə nöqtədən nöqtəyə çəkilən parsaldır. Amma bəs kürələr arası məsafə deyəndə artıq mərkəzləri arasındakı məsafədir. Radius məsafələnir. Aha. Deməli, məsafə deyəndə mərkəzlər arası məsafə başa düşülür. Və bu üç halda biz konkret düstur işlədə bilirik. Bu düstur nədir? Həmin o cazibə qüvvəsi bərabərdir. R vur M1, M2 böl EK. Buradakı R adlanır gravitasiya sabiti. J'nin vahidi Newton vur metr kvadrat böl kilogram kvadrat. Bu hardan çıxır? Bunun vahidi nədir? Qüvvənin. Newton. Bunun vahidi nədir? Metr. Oldu metrin kvadratı. Attım bunu bura. Oldu Newton vur metr kvadratı. Bunun vahidi kilogram idi, bunun da vahidi kilogram. Kilogram vur kilogram.
Bu da kesir bu yana məhrəcər. Yəni yaddan çıxanda bundan istifadə edə bilərsiniz. Newton vur metr kvadrat böl kilogram olur. Ardınca. Metr kvadrat saniyə. Newtonu da aça bilir ya, biz 1-2 Newton asılışı buradan yazaq. Bizə cazibə qüvvəsinin vahidi Newton vur. Newton asılışı kilogram vur metr. Böl saniyə kvadrat. Bunu aparıb bura qoysaq. Yani olacak metre kub, kilogram vur, saniye kvadrat. Bu da gravitasiya sabitinin vahidi. Gravitasiya sabitinin ədədi qiyməti də var. Bu da təqribən, xatırlayıram təqribən, altdan %67 vurulsun, 10 üstü, mənfi 11. Newton vur metre kvadrat, böl kilogram vur. Uşaqlar. Fikir versin, biz gravitasiya sözü işlətdik və ya cazibə sözü işlətdik. Elə mi? İkisini də işlə bilərik. Yəni, cazibə qüvvəsi yerinə gravitasiya qüvvəsi də nə edə bilərik? İşlədə bilərik. Başa düşülməlidir ki, gravitasiya qüvvəsi yalnız cazibə xarakteridir. Elə qüvvələr var, həm cazibə edə bilir, həm itələyə bilir. Məsələn, maqnit. Əgər görmüşsə, eyni qütblərlə yaxınlaşılan da ola bilmini itəlir, əks qütblərlə. Amma qravitasiya qüvvəsi yalnız nədir? Cazibə xarakterlidir. Cazibə xarakterlidir. Və bunları biləndən sonra biz görürük ki, cazibə qüvvəsi məsafədən necə asılıdır? Kvadratikdir. Qrafikini çəkmək istəsək. Bu qrafikin adı hiperbol idi, tərs mütənasibdir. Və birdən deyək ki, iki kürə bir-birinə nə eləyir? Bitişik. Toxunur. Bunlar arasında yaranan cazibə qüvvəsini biz tapmağa çalışırıq. Cazibə qüvvəsini tapmağa çalışırıq. Ümumiyyətlə, birinci məsafədən danışsaq, bunlar arasındakı məsafə nə olacaq? L1 üstə gəl, L2. Əgər təsadüfdən bunlar eyni boyda kürələr olsa, kürələr nə olsa? Eyni boyda. Onda bunların R-lər nə olacaq? Bərabər olacaq. Onda radius nə olacaq? 2. R məsafə olacaq? 2. Eyni böyüklükdə və eyni sıxlıqda kürələr olsa, eyni böyüklükdə və sıxlıqlar da nədir? Eyni. Onda M1 də M2 də bir-birinə nə olacaq? Eyni boydadırlar, eyni sıxlığa malikdirlər. Deməli, onların kütlələri nədir? Eynidir. Biz M-i tapa bilərik mi? M-i nədə tapılar? Rho vur V. Rho ilə işim yox. Kürən həcmi düsturu nəyə bərabər edir? 3-4 PR kub. Yadınıza saxladıq. Gəl, indi cazibə qüvvəsində ya da qravitasiya qüvvəsində bildiklərimizi yerinə yazaq. J qaldı yerində. M1 ilə M2-nin hər ikisinin yerində nə yazıram? 3-4 PR kub vurur. M1-in də yerində? M2-nin də yerində. Burada da nəyin kvadratı idi? Eyni kvadratı. Biz dedik ki, bu kürələr nədir? Eyni boydadır. Məsafə 2 yerdir, kvadratı elədir. 4-dən kvadratı. İnşallah bu 4-dən neyin nədir? Getdi. Nə qaldı yazaq? Ya da yazaq cazibə qüvvəsi birbaşa alınan. Nə alındı sonra yazaq? PR kub bölü. Bak, 3 vur 3. 9-da 4. 9-da 4. Pi kvadrat. Pi-ni pi-yə. Pi kvadrat. Rho-nu rho-ya. Rho kvadrat. Burada bir tane bizim neyimiz kaldı? J'miz. R kub vur R kub. R üstü 6. Böl R kvadrat. Bu ne demeydi? Bu demeydi ki cazibə qüvvəsi toxunan kürələrdə radiusun 4. dərəcəsi ilə düz mütənasibdir. Yəni bu kürələri 2 dəfə böyüdəndə
Cazibə qüvvəsi 16 dəfə artacaq. Balazlaşdırsan 2 dəfə. 16 dəfə azalacaq. O belə bir düstur da çıxartdı. Bu testin içində sənə lazım olacaq. Bu oldu ümumdünya cazibə qanunu. Soruşlar ki, bu qanuna niyə ümumdünya cazibə qanunu deyirlər? Niyə kəsib? Newtona kimi elə bilirdilər ki, yerdəki qanunlar başqadır. Göydəki qanunlar başqadır. Göyün qanunu başqadır, planetlər başqa qanundan işləyir. Yerdəki qanunlar başqadır. Amma Newton sübut elədi ki, göydəki qanunlar mı? Yerdəki qanunlar nədir? Eyni. Və hansı qanundan işlədi? Cazibə qüvvəsi. Həmin o cisimlərin kütlələrə hasili ilə düz aralarındakı məsafənin kvadratı ilə tərs mütənasib. Bu bütün cisimlər üçün doğrudur. Və ona görə də onun qanununa adlanır ümum dünya cazibə qanunu. Hərçənd əziz tələbələri, müasir dövrdə bu biraz fərqli izah olunur. Yəni ümum dünya cazibə qanunu fərqli izah olunur. Onu necə fərqli izah olunur, Newtondan fərqli izahını biz gələcək dərslərimizdə göstərəcəyik. Amma yadda saxlayın ki, biz gələcək dərslərdə göstərəcəyik ki, ümumdünya cazibə qanununun, Newtonun verdiyi ifadə problemi var. Problemi var. Bunu daha təkmilləşmiş yolla göstərəcəyik. Amma hələ ki, bu problemi nədən qaynaqlanır demirik. Gələcəkdə biz işi falan keçəcəyik, qara dəliklər keçəcəyik. Göstərəcək ki, aha, Newtonun dediklərində nəsə problemlər var. Ona görə də Einsteinin nisbilik nəzəriyyəsindən istifadə edib, onu biraz dəyişdirəcək. Amma hələlik yer üçün problemi yoxdur. Davam edirik. Ümumdünya cazibə qanunu yer kürəsinə tətbiq edək. Deməli, yer kürəsi tərəfindən cismə tətbiq olunan qravitasiya qüvvəsinə və ya başqa bir fikir edib qravitasiya qüvvəsinə yer kürəsi tərəfindən cismə tətbiq olunan cazibə qüvvəsinə ağırlıq qüvvəsi deyilir. Mən daha təkrarlayıram. Yer kürəsi tərəfindən cismə tətbiq olunan cazibə qüvvəsi nə adlanır? Ağırlıq qüvvəsi. Və ağırlıq qüvvəsi həmişə yer kürəsinin mərkəzinə yönəlir. Harada dayanırsan dayan. Harada dayanırsan dayan. Gəlin, birinci aydınlaşdıraq. Aha. Bax, deyək ki, bu yer kürəsidir. Burada da hər hansı bir cisim var. Soruşurlar ki, bu cismə təsir edən ağırlıq qüvvəsi hara yönəlir? Kürənin mərkəzə doğru və belə işarə edəcək. F ağırlıq. Uşaqlar həmişə beyinlərində nə saxlayırlar? Ki, ağırlıq qüvvəsi aşağıdır, aşağıdır. Götürüb ara çəkirlər. Aşağı. Amma biz bilirik ki, qravitasiya qüvvəsi cazibə xarakterlidir. Hara cəzb edirsə, cəzb edirsə, hara cəzb edirsə? Öz üzərində. Ona görə də başa düşür ki, hara doğru mərkəzi olur. Bunu bildik. İndi biz ağırlıq qüvvəsinin düsturunu çıxardacaq. Ümumdünya cazibə qanununun düsturunu. Ümumiyyətlə, biz yer kürəsi üzərində yaşayırıq. Bunu bildik. Yer kürəsi üzərində yaşadığımıza görə biz yerə görə maddi nöqtəyik. Yerə görə maddi nöqtəyik. Ümumdünya cazibə qanununda 3 halda düsturu var idi. Təkrarlayıram. 2 maddi nöqtə arasında, 1 maddi nöqtə, 1 bircins kürə arasında və 2 bircins kürə arasında. Bizim halda da biz maddi nöqtəyik. Bu isə bircins kürədir. Yadınıza düşürdədir ki, yer kürəsi nə qəbul olundu? Bircins kürə. Onda diqqətli tələbə deyər ki, bizim aramızdakı məsafə
Ele kürenin neydi? Radyosu. Bunu bildiniz. İndi əziz tələbələr. Yadda saxlayaq ki, yer kürəsi normalda kürə formasından deyil. Bu da bizə lazım. Qütblərdən yer kürəsi batırdır. Yəni, ümumi yer kürəsini biz normalda 6400 km götürürük. 6400 km. Ama hər yerdə. Amma SS ümumiyyət 6400-ə çatmır. Ekvatorda bu ekvatorda daha uzundur. İndi coğrafiyaşünaslar daha dəqiq bilər, coğrafiyadan daha dəqiq bilərsiniz. Amma deyim ki, bax, bura 6374-dür deyək ki. Bu tərəf isə ondan 29 km balacadır. Deyək ki, o 6374-dən nə çıxıram? 29-u çıxıram, digər cavab alıram. İndi Wikipedia-dan dəqiqləşdirərsiniz. Amma biz əsas burada uzunluğu yox, nəyi dərk eləməliyik ki? Qütblərdən içəri girir bu kürə. Bu bizə lazım olacaq. Niyə lazım olacaq? İndi baxın. Ümumdünya cazibə qanunun düsturu nə idi? Cazibə qanunun düsturu. R M1 M2 böl R kvadrat. Bizim halda mən buna deyəcəm F ağırlıq qüvvəsi. Bu olacaq R. Birinci cisim yerində yer kürəsi dayanır. Çünki biz mantıqlı. Ona görə yazacağım ki M yer. İkinci cisim yerində biz dayanırıq. Ona görə yazıram M. Və böl R kvadratı yer kürəsi nədir? Yer kürəsi R kvadratı, tamam mı? R-in də yerində bizə nə dayanır? Yer kürəsinin radius. İndi tələbə nə başa düşür? Tələbə başa düşür ki, ağırlıq qüvvəsi yer kürəsinin radiusuna necə mütənasibdir? Tərsdir. Onda bu o deməkdir ki, bax bura ekvatordur. Bura nədir? Qütb. Onda sən bu ekvatorda hara gedirsən? Qütbün üstünə. Nə baş verir? Daha çox cəzbəcək. Radius neyini başlayır? Azalmaq. Axı, qütblərdə nə deyil? Batırdı. Radius azalanda ağırlıq qüvvəsi neyinir? Artır. Onda belə çıxır ki, sən ekvatorda, məsələn, Kongoda tərəzinin üstünə çıxsan və gedib Antarktida da tərəzinin üstünə çıxsan. Fərqli olacaq. Tərəzlər ayrı-ayrı göstərəcək, göstərəcək. Çünki yəni, yer kürəsini çəkdi qüvvəli, orada daha az çəkir. Aha, deməli, ekvatorda daha az çəkir. Qütbdə daha çox çəkir. Və yadda saxlayaq ki, bizə ağırlıq qüvvəsi neyi təsir? Bizi hara çəkir? Yerə çəkir. Uşaqlar deyər ki, bəs müəllim, əgər bizi yerin mərkəzində çəkirsə, bizi niyə belə əzmir, içəriyə aparmır? Uşaqlar, sizin yeri çəkdiyiniz sübutunu gətirək. Uşaqlar anadan olanda nəinki gəzə, heç bir tərəfdən obri tərəfə fırlana bilmirlər. Niyə? Çünki onlara ağırlıq qüvvəsi çəkir, onların hələ əzələ sistemi, sümükləri möhkəm deyil ki, o ağırlıq qüvvəsini nəsinlər? Təsir. Üstün gəlib fırlansınlar. Uşaq böyüyə fırlana bilməyəndə onu masaj göndərirlər ki, masaj ərəsindəki əzələrini nəsin? İnkişaf eləsin, fırlana bilsin. Sonra neyinir? Gəzə bilmir. Neyinir? İməyir. Sonra sümüklər. Sümüklər bərkəyəndən sonra, əzələr bərkəyəndən sonra qalxa bilir. Bir addım atır, iki addım atır. Yəni bizim gəzməyimiz belə, möcüzədir, görün bizim o əzələ sistemimiz imkan verir ki, biz gəzək. Məsələn, bu prosesin tərsi də mövzudur. Kosmonavtlar 6 ay, 1 il kosmosda qalandan sonra yerə qayıdanda gəzə bilmirlər. Səbəb işləmir, doğru. Kosmosda sərbəst düşmədi, ağırlıq qüvvəsinin təsirini hiss edə bilmirlər. Bu səbəbdən nə baş verir? Onların o hal-hazırdakı yerdəki kütləsini neyinirlər, əzələ kütlələrini itirirlər. Yer kürəsinə qayıdanda yer kürəsi onlara neyinir? Cəzb edir, onlar da yapışır yerə və qalxa bilmirlər. Deməli, bizim o gəzməyimizin səbəbi yer kürəsi üzərində. O əzələ kütləmizdir ki, neyin o cazibəyə tab gətirir. Ardınca. Və siz təsəvvür edin ki, siz Marsda olsanız, Marsda,
siz orada daha kuvvetli gösterin. Abi buradan ben gelip Mars'a... Neyse yeter geldim 500. Aha. Mars'ta, Mars bizden balazadır. Orada cazibe kuvveti daha zayıftır. Şimdi tesevvür edin ki, sizin burada kaldırabilmeyeceğiniz yükü. Orada asanla ben kaldırabilirim. Buradaki ezere kütleniz ne? Asanla ne ineceksiniz? Kaldırırız. Mesela biz gözlük terbilerimizden biri 100 kiloluk kanteri götürüp böyle meşk edilir. Daha da başınıza. Aha. Şimdi bu nerede? Hem orada pehlavan oldu. Ümit edelim ki çantar. Yani bu ağırlık kuvvetinin təsiri çok önemli. Aha. İndi kayıttık. Uşaklara deyelim ki tersine eləyək. Gelin ağırlık kuvvetsi çok olan bir planetdə yaşayaq. Ama Azelan da yerleşmez. Onda yok. Bədən məcbur ne eləyəcək? Öyrəşir. Sonra baydanda burada maşin kaldı. Onun ağırlık kuvvetsindən öyrəşirsən. Orada mesela deyək ki yer kürəsindən 2 dəfə çoxdur. Onda her şey sən ne eləyir? 2 dəfə ağır gəlir onda. Orada 2 dəfə. Və sənin bədənində 1 ildən 2 ildən sonra o ağırlığa ne eləyir? Öyrəşir. Sən artık oradan gələndə vəhşi kimi gəlirsin. Dünya çempionu yani. Aha. Neçələr. Neçələr dünya çempionu olsa. Hamı heç kimsənin qarşılığı. Gördün ya ki, sən bir dəqiqə qayıda ara bilətinsən. Hətta çox xəyalları da anlayacaqlar. Qay. İndi, bunları biləndən sonra biz bu düsturun biraz da dəyişdiyimdir. Tələbə başa düşür ki, bu təqribən 6400 nədir? Kilometrdir. Yerin konkret kütləsi var, bunu da Wikipedia'dan götürə bilərsiniz. J də var idi bizdə bayaqlar deyə. Altdan 167 vurulsun, 10 üstü mənfur olsun. Bu üçünü götürüb əvvəlcədən nə eləmək olar? Hesablama olar. 2 dəqiqədən 1 hesablama olmaq üçün. Onsuz da bunların konkret qiymətləri var da. Və onda bu üçünü hesablayanda biz bir qiymət alacaq. Buna deyəcəyik J. J adlanacaq sərbəst düşmə təzili və ya təzili və ya qravitasiya sahəsinin intensivliyi sahəsinin intensivliyi. Uşaqlar, bunun niyə iki adı var? Ümumiyyətlə, qravitasiya sahəsinin intensivliyi və ya sərbəst düşmə təzili vektordur. O vektorda ağırlıq qüvvəsi istiqamətində yönəlir. Yəni, hara yönəlir? Mərkəz. Bunu bildik. Bəs bunun niyə kağıdı var? Yadda saxlayaq. Mən götürüb bax burada bu ifadənin yerinə qoysam. J qoysam. F ağırlığı nəyə bərabər olacaq? M vur J. Vektorla desəm, bu ədədi qiymətdir uşaqlar. Vektorla desəm, budur. Hə, indi niyə kağıdı var? Buna ağırlıq qüvvəsi təsir edir. Düşən momentdə nə edir buna? Ağırlıq qüvvəsi təsir edir. Düşən anda ağırlıq qüvvəsini istifadə edirəmsə, bu J-yə deyirəm sərbəst düşmə təsiri. Təsir nə idi? Sürətin dəyişmə yeyinliyi. Düşürsə buna deyirəm sərbəst düşmə təsiri. Bəs düşmürsə, axı buna təsir deyə bilmərəm. Niyə deyə bilmərəm? Çünki hərəkət edəmsə. Hərəkət edəmədir ki, təsir olsun da. Ona görə adını da yazıram. Demek ki, cismi gördüm ki, hərəkət eləmir. Ama ağırlıq kuvvəsi ona neyir? Təsir eləyir. Onda deyəcəm ki, buna J-si bunun nədir? Gravitasiya sahəsinin. Ama görürüm ki, bu öz başına neyir? Düşür, onda J-yə nə deyəcəm? Ümid edirəm ki, çatdı. Ona görə iki adı var ki, iki hala baxacaq. Bəs təsir təsir etsin, amma hava təsir edir demək. Hava həmişə təsir, o heç. İndi keçdik. Əziz tələbələr. Bunu deyəndən sonra gözünü qısaltdıq. Bak, bu J-nin də özünün qiyməti var. Aydındır ki, axı, faktik olaraq R hər yerdə nədir? Eyni deyil. Onun görə J də coğrafi enlikdən asılı olaraq nəyir? Dəyişir. J coğrafi enlikdən asılı olaraq dəyişir. Yəqin coğrafiyadan yazmışlar da paralellər var idi, medianlar var idi. Aha, yəni, elə yerlər var ki, ekvatorda J-ni hesablasaq ədədi qiymətini. Çıxacaq 9 tam %78. Qütbə doğru gedəcəksən, çıxacaq məsələn 9 tam %82. Təqribi 14. Hə,
Şimdi burada da problem olur. 9.78, 9.82. Elə mi? Bəs bizdə də bunun dəqiq qiyməti, yəni bizdə fizika məsələləri həll edəndə biz bunlar əksəriyyətlə təqribi qiymətlər həll edirik. Çünki bizim məqsədimiz onu dəqiqliklə tapmaq yox. Məqsədimiz prosesi başa düşməkdir. Başa düşəndən sonra kimsə dəqiq istəyər, yazar məsələn coğrafiya elini Wikipedia'da, çıxarar, Google'dan çıxarar, götürər dəqiq hesablayıb çıxarar. Kəm, bu neçədir? Amma bizə bunu prosesin özünü başa düşmək lazımdır. Və biz J-ni ona görə həmişə nə götürürük? Yuvarlaq 10 Newton böl kilogram və ya 10 metr böl saniyə kvadrat. Bu da J-nin qiyməti. 10 götürdük. Amma əslində 10 deyil. Enlikdən asılı olaraq nə edir? Dəyişir. Aha. Ağırlıq qüvvəsində düstur yazılıb və s. verir. İndi tələbə nə deyər? Deməli, tələbə deyər ki, mən başa düşdüm ki, ekvatordan qütbə doğru getdikcə ağırlıq qüvvəsi də artır, sərbəst düşmə təzili də artır. Tərsinə, qütbdən ekvatora gedəndə ağırlıq azalır, sərbəst düşmə azalır. Hara yönəlir? Daha doğrusu, yer kürəsinin mərkəzində. Bunları bildik. Amma birdən, mənim, biz yer kürəsinin üzərində yox, ondan müəyyən məsafə aralda dayanır. Prosta burada R. Aha. Yəni, bax, bizim buradakı R-imiz ki var, artıq radius olmadıq. Niyə? Buradan bura oldu artıq radius. Buradan bura oldu. Yerdən olan hündürlük, H deyək. H burada hündürlük sözünün birinci əri. Aha, indi neyin əri? İndi bizə R nəyə bərabər oldu onda? R plus H. R plus H. Onda götürüb nəyə gəlir? Bak, bu düsturda artıq R-in yerinə nə yazacaq? Onda müəyyən hündürlükdəki ağırlıq qüvvəsi F ağırlıq buraya yazdım. H bərabər olacaq J M yer vur M böl R plus H'ın kvadrat və ya J'si nə olacaq? Burada J H yazaq. J M yer M M'siz üzr istəyirəm R plus H'ın kvadrat. Düsturlar nə göstərir bizə? Göstərir ki biz yer kürəsindən uzaqlaşdırsa hündürlük artır. Onda ağırlıq qüvvəsi nə edəcək? Azalacaq. Hündürlüklə ağırlıq qüvvəsi arasında tərs asılılığı, tərsə oxşar asılılığı var, tərs deyil. Niyə görə indi görəcək? F ağırlıqda mənim cismin kütləsi nəzərə alır. Tam olaraq ona maddi nöqtədir. Bəli, kütləsi var maddi nöqtədir. Ölçüsü yoxdur amma kütləsi var. F ağırlıq H-ın müəyyən bir F ağırlıq sıfırdan başlayır. Uşaqlar, indeksdən niyə sıfır verirəm? Yəni, hündürlük sıfır olanda. Sıfır olanda, hündürlük sıfır olanda bu üstünə hesablanır. Bunun konkret bir neyi var? Qiyməti var. Və bu qiymətdən başlayaraq, getdikcə nə edir? Azalır. Bu tərsi oxşur, amma tərs demək olmaz buna. Tərs bir tarası bilə. Bu, gedib bu tərəfi nə edir? Kəsir. Amma bu nə edir? Kəsir. Elə mi? Eyni ilə qravitasiya sahəsinin intensivliyinin də hündürlükdən asılığı bu JH yazar, buraya yazar mən J0. J0 nədir? Yerdəki hündürlük. O xəc H-ı sıfıra düşə bilərdim, mənə götürəyək, F-ı H-ı sıfıra. Yəni, nə məsafə olur ki, təsir edir? Həmişə təsir edir, amma getdikcə o qədər azalır bilər ki, o təsiri nəzərə almaya bilərsin. Anda mən çanitaptın cisimləri bilmə təsir edir. Bəli. Hamısı bilə təsir edir. Sonsuz nə qədər işləyəm? Hə, amma getdikcə elə bir qiymət gəlir ki, o görürsən ki, sıfıra nə edir? Yaxın. Aha, indi tələbə nə düşünər? Tələbə başlayar düşünməyə ki, deməli, hündürlüyə qalxdığıca ağırlıq qüvvəsi müəyyən dəfə nə edir? Azalır. Bu dəfəni mən necə tanım? Neçə dəfə azalır? 5 dəfə mi? 3 dəfə mi?
15 defa mi? Nesi defa azalmasını tapmak için? Ben 0 derece 0 metre hündürlüğüde şey ağırlığı bölüm h metre ağırlığa. 0 bölüm neye? H metrede h metre hündürlüğüde şey ağırlık kullanır. R kvadrat bölünsün R plus h metre. Yerin üzerinde, yerin setinde ağırlık kuvvetinin üstü ne oldu? J M Y vur M böyle kod. Bunu böleceğim neye? J M Y vur M böl R plus H'ın dikkatli tarafa başlıyor çünkü J M Y M her ikisinde ne değil? Eyni değil. İhtisar eder. Aha. Bu ise yok. Bu kalacak yukarı. Bölen daha yerlerden şeyler. Olacak ne? R plus H'ın kvadratı böl. Burada ne inebilir aziz talebelerim? Her ikisinin üstünde kvadrat var. Bunu ümleşebilirler. R plus H böl R. Üstünde ne? R'i R'e bölendiler. 1 plus H böl yani bu ne demeyiz? Bu demeyiz ve bu defa farkını göster ki neyse defa azalma var. Mesela siz deyirler ki iki yer radyusu kadar ünlülüğüde ağırlık kuvvesi ne kadar azalar? İki yer radyusu deyirsen buraya iki yer koyursan. İki yer bölürsen yere. İki. Üstüne bir gelirsen. Yüz kvadratı dokuz. Demek iki yer radyusu kadar ünlülüğüde ağırlık kuvvesi dokuz defa azalır. Deseler 5 yer radyusu kadar mısın? 36. Neyle dedi biz? Üstüne 1 geldi. Böldü üstüne 1 geldi. 5 dedi üstüne 1 geldi kvadratı üstüne. 7 yer radyusu kadar. 60'tır. Çok rahat. Üstüne 1 geldi kvadratı üstüne. Yani biz konkret 2 tane düstur aldık ki. Müeyyen hündürlüğüdeki ağırlık kuvvesi, F ağırlık H. Beraberdi F ağırlığı 0 böl bir üstte gel H böl R'in kvadratı. Ve müeyyen hündürlüğüdeki gravitasyon sahasının intensivliği yer sertindeki gravitasyon sahasının intensivliği bir üstte gel H böl R'in kvadratı. Bence bu iki düstur kitabı yok. Aha. Ardınca diye ki biz bunlarla neyle deyik? Tərk elə deməyim, səhvdən içərdəşdən böyle təsir edən bir aha, indi tələbə deyir ki, məlim, bəlkə biz burada yox. Girdik harasa var bura. Ama təsir, ambarda olanda məsələn təsir edən. Ha, girdik yer kürəsinin içinə. Burada bizə ağırlıq kürəsi təsir edəcək. Və eləyəcəksə hansı düsturla eləyəcək? Yəni, çölündə dönəm içindəyim. Uşaqlar, burada siz başa düşməlisiniz ki, içində girəndə yer kürəsidir. Burada bir dənə dəyişiklik olur. Artıq biz deyirik, ağırlıq məsələ hara yönəlir? Mərkəzdə olur. Və kürə bizim üçün artıq çöldəki hissəyə baxırıq. Hara baxırıq? İçəri. Yəni, bizdəki bu yerin mərkəzindən olan məsafə nə nədir? Kiçildir. Bayağı çıxırdıq qırağa, R plus H'ıydı. Ama indi ne deyik? R çıx H. Ve bizim üçün artık içeri girmiş idi. Yani mesafe azalır ve bize nezaren yerin kütləsi de neyiniyib? Azalır. Çünkü elbiki bu kadar qatı biz neyiniymişim? 60 qırağa. Bəs onda necə olacaq? İndi bak fikir verir. Həmin onu tapaq. Buradan tapın ki. Ağırlık kuvvetinin üstü neydi bizdə? J M yeri, de düzdü mü? M yerin yerine yazacağım rho yer. Rho yer ne? Yerin sıklığı. Vur V yer. Bu yeri böyle yazmaya çalışacağım. Niye? Yer küresinden söhbət gelirse o y ad gelir, ona göre böyle yazılmalı. Rho V, M yerin yerine. Vur M. Böl R'in neyi? Kvadratı. İndi tələbə nə edə bilər? Burada rho yerinə işim yoxdur. V yerin yerinə
ne yazar? 3'te 4 pi r küp vur m böl r kvadra. Bunlar neyini yer? Erga. Burada birim r'i kalır. Yani ben görürüm ki f ağırlık r ne? Düz aslı. Bu demeydi ki yerin içine girdikse bu diyelim ki bu yerin radyusu. Bu yerin neydi? Radyusu. Yerin içine girdiğinde ağırlık kuvvesi ne inir? Azalır. Azalır. Tam merkezde tam merkezde ne deyil? Sıfır. Çünkü hara seçildi bu seni? Merkezde. Gelip sıfırsa merkezde daha sana hiç sana sen haratada seçtin. Aha. O merkezden sonra baba ere çattı ha. Bak o ere baba bu noktada. Baba bu noktada. Hemen o ere ki çattın artık harada saklanır. Üzünden. Üzünden çıktığınızda başlayın yeni mi ya? Bak şimdi bu hisse maksimum sert olur yani bizden maksimum tersiye gösterir. Bu hisse f ağırlığı 0. Ama hemen grafik bak özüdür. Bu neyi gösterirdi? Serti. Ama sertten içeri girsen başlayacak ağırlık kuvvesi neyini mi ya? Azalır. Ve tesadüfen biz bunu deşebilseydik deşebilseydik tesadüfen. Herif ümumi başlar ya. İnşallah. Onda çok güzel bir lift düzeldirdiler. Lifti buradan bırakardık. Başlayardı sürat girmeye. Gelirdi merkezde maksimal sürat girerdi. Sonra buradan başlayardı yavaşmaya. Gelip buradan iniyordu. Dayanar. Bu ne okşuyor? Saptan yük az. Aralığa bırak. Başlayın inemeye. Gerilenmeye. Buradaki lifte başlayın inemeye. Buradan bırak, buradan bırak, buradan bırak, buradan bırak. Öz başına gerilenmeye. Ve size hiç belediye bir dünyanın bir ikincisinin o bir ikincisine geçmeyi için yanazar, benzin, mühendik hepsi lazım olmaz. Ben size bu kadar geçen bir fikri niye? Yer niye yetinemeyim? Onu oradan her gün yapamam. Yine de coğrafya şunu aslan daha yaşlı bile. Ama benim yardımda olduğuna göre her 33 metreden bir her 33 metreden bir bir derece sensi temperatür artır. Yani yeri kazsız da 33 metre kazırsa bir sesi artır. Şimdi olabilen rəqəmlərdə yüngül səfəliyə, amma problemli deyil. Əsas məqsəd başa düşməyir ki, yerə qazdığınızda nə baş verir? Stil artır. Məsələn, ən böyük yer qazılan yer kola yarımadası var. Rusiyanın arasında kola yarımadası var. Həmin o yerdə 12 kilometr nə qazılıb? Quyu qazılıb. İndi metrlər nə qədər? 12 kilometr, 48 metrdir, 12 kilometr, 50 metrdir. Bunu Wikipedia veya coğrafyacılardan öyle bilirsiniz. Ancak bizim başa düşüyor ki ne kadar kazdılar? 12 kilometre. Esas maksat neyi başa düşmeydi? Yerin radyusu ne kadar değildi? 6400. Bu ne kadar kazdı? Öyle bir 6400 matın var, 12 matı harcadım sen. Hele ekser hissesi neyini yiyip? Kalın. Yani hiç tersi vermeyiz. Aha. Bundan sonrası niye kazanmayayımlar? Çünkü o deşen cihazda işsizden başlayın neyini mi ermeye. 13 kilometrede eriyipsel 6000 sizinle. Yani yanıma ardın kazabildi. Yani yakın dedi. Ümit ile iki çattı. Bak bu da oldu bize şu anda ağırlık kuvvesi. Tabi ağırlık kuvvesi hem yerin dahilinde tersir edilir. Hem harcında. Dahilinden yüze çıktığında bu neyin yer? Artık en çok arasındadır. Sertinden. Sertinden değil. Sertten sonra başlayın inmeye azalmalar. Ümit edilen fikir çattı. Ve sonra.